Köhnə saatın səsi divarda səslənir. Tik tak, tik tak. Keçmişin izləri canlanır. Uşaqlıq çağlarında top qovduğum günlər yadıma düşür. Sanki dünən idi hər səs. Köhnə küçələr, tozlu yollar, taxta evlər, günəşin batışı, axşamın sərin nəfəsi, həyətdəki meyvə ağacları, yarpaqları xışıldar. Nənəmin səsi uzaqdan bir nağıl danışar. Hər tiktak məni aparır o uzaq illərə. O günlər ki, ürək sadə idi, kədərsiz, təmiz. Pəncərədən baxıb ulduzlara sual verərdim. Hardasan ey zaman? Niyə bu qədər surətlisən? Saat cavab verməz. Sadəcə səssizcə fırlanar. Amma hər səsində keçmiş biraz da canlanar. Xatirələr bir duman kimi sarmalayır ruhumu. Köhnə bir şəkil kimi solsa da qalır qoxusu. O vaxtlar günlər uzun, gecələr sakit idi. Uşaq ürəyilə dünya bir nağıl idi. Küçələrdə qaçardım, səma mavi, təmiz. Hər addımda xəyallar, hər nəfəsdə bir sevinç. İndi o yollar dəyişib, evlər də başqa rəngdə. Amma ürəkdə hələ də o günlərin izi təzə. Zaman keçir, axır, amma xatirələr solmur. Hər tiktak da bir anı sanki yenidən doğur. Köhnə məktublar, şəkillər, bir dəftərin səhifəsi, uşaqlıqdan qalan bir oyuncağın səssiz səsi. Bəzən gözlər dolur, bəzən ürək sızlayır. Amma keçmişin izləri ruhu həmişə oxşuyur. Zaman oğurlasa da o illəri bir-bir əlimdən, amma xatirələr qalır ürəyimin dərinliyində. Lakin saat dayanmır, gələcəyə çağırır məni. Hər tiktak deyir, irəli bax, ümidi itirmə. Keçmiş bir xəzinə, xatirələr bir miras. Onlar sənə güc verər, qurarsan yeni bir sabah. O köhnə günlərin izi səninlə həmişə, hər an bir dərsdir, öyrədir sənə yaşamağı. Zaman səni aparır yeni üfüqlərə doğru. Hər səhər bir şansdır, parlaq gələcək qurmağa. Qəlbanı tut, qoy xəyalların canlansın. Xatirələrin hüznü ilə gələcək işıqlansın. Saatlar sayır vaxtı, amma ruhun sərbəstdir. Zamanın səfərində ürəyin həmişə gəncdir. Hər tiktak bir nəfəs, hər an bir hədiyyə. Keçmişdən gələcəyə özün yazırsan öz hekayəni.